Mən qısaca deyəcəm bunu. Qeyd edeyim ki, Validə xanım 40 il əvvəl bu uşağı götürüb, övladlığa necə götürüb, nə bəllidir. Qısa nəticə. İncələnən 16 bölgədən 7-sində dəyərləndirilən, konkret deyim də, ay Allah, Validə xanım, məni bağışlayın, dəyərləndirilən material ilə DNT materialı ilə Validə Həsənovanın və Rəşad Quliyevin DNT materialı ilə dəyərləndirilib və valideynlik baxımından uyğun deyildir. Yəni, Validə xanım sizin ananız deyil. Amma keşk olaydı. Bütün ömrümü ona verərdim. Başka da bu hanım. Bilmiyor annem senin kadar kimse. Demeli, herkes... Ne demek istiyorsan? Bəli, ömür, bəli. Yok, o barədə yok. Bu arada Əli Vəliyev gəlibdi, gəlsin studiyaya. Test barəsində. Bəlkə Validə xanıma nəsə deyəcəksən? Öz insafına buraxdım da. Necə? Öz insafına buraxdım da. Demişdin axı ki, mən ondan üzr istəyəcəm. Üzr istəyəcəm, söhbət yox. Mən demişəm, yenə də deyirəm. Yalvaracağım, gedəcəm, ayağını yəzəcəm, suyunu içəcəm. Amma bunun ardını öz insafına buraxıram. İndi yenə kim deyib, bəlkə indi desin. Çünki bu aydın məsələdir. Axtarışımızı davam etdirməyimizi istəyirsinizmi? İstəyirəm. Əminsən mi? Bəli. Sevda. Bəli. Bəli, xoş gedəm xanım. Ağlayırsan. Yox, özümdə deyiləm. Özündə deyilsin. Niyə axı, sən bilmirdin ki, Validə xanım onun doğma anası deyil. Mən bilirdim, eşitmişdim. Davam etsin mi Rəşad axtarışı? Bəli. Mən özü də qərarını versin orada. Çünki ora çıxmışdı ki, valideynlərini axtarsan, Səhsədən xanım hamı bizi filosof ki, necə dəyərləndirdi. Mən ürək dərmanı içə-içəyifirə baxıram. Yaxşı ki, getməmişəm ora, çünki mən ürəyim xəstədir. Validə xanım, məni bağışlayın, Validə xanım. Bugün ekran qarşısında sizin hansı hissləri keçirdiyinizi bilirəm. Mənim gözəl anam, əllərinizdən öpürəm. Rəşada çəkdiyiniz əziyyətə görə sizə təşəkkür edirəm. Rəşad əslində sizi çox sevir. Onu bağışlayın. Mən sizdən xahiş edirəm. Rəşadı bağışlayın. Və onun haqqıdır ki, doğmalarını tapsın.